Dərsimiz griddir. Grid vasitəsilə biz necə ki flexlə hizalaya bilirdik elementləri, gridlə də elementləri hizalaya bilirik. Grid flexdən daha sonra gəlmiş texnologiyadır, yəni əslində daha bacarıqlı, daha funksionaldır. Ha belə, flex çox rahat və belə deyək, zaten populyar olduğu üçün əksər proqramistlər hələ də flexlə işləyirlər, yəni grid yerinə. Hər birinin öz işlənmə yeri var. Grid flexi tam əvəzləyə bilər. Flex də gridin demək olar ki 90% gördüyü işi əvəzləyə bilər. Yəni ikisi ilə də bir-birinin işini görə bilərik əslində. Ha belə, multiline-larda, yəni bizim əgər çoxlu sətirlərimiz varsa, bu zaman grid single line-larda, yəni navbar kimi, navbarda bir dənə sətr ortalayırıq da, düzdür? Amma məsəl üçün kartlarda çoxluq sətirlər var. 3, 4, 4 və s. Hə, bu zaman grid istifadəsi daha məqsəd uyğundur. Ha belə, yenə də bunu indi necə eləyirdik? Eyni qaydada flexdən də eləyə bilərik. Gedək görək grid nədir, necə yazılır, neyniyir, nə işə baxır. CSS grid. Okay, display grid olaraq yazılır. Hə, uşaqlar gridlə inline grid görə bilərsiniz. Bunun eynisi flexlə inline flexdə də var idi. 2 dənə divi yan-yana atanda nə olurdu? 2 dənə div yazıram. Ay sağ, alt-alta düşürdü. Flexdə də griddə də eyni söhbətdir. Lakin bunların birəbir eyni işini görən display inline flex də var. Inline flex ilə flexin fərqi nədir? Bunlar əgər misal üçün flexə desən ki 400 piksel, aşağıdakına desən ki 400 piksel, 2 dənə flex olana, yenə də div kimi 400 piksel olacaqlar, amma yan-yana düşməyəcəklər. Özlərini div kimi aparacaqlar. Öz olduğu sətri tam tutacaq. Amma inline flex olsa, inline flexdə yan-yana düşürlər. Özünü inline blokun özəlliyi kimi aparır. Eynisi grid üstündə var. Okay, inline flex ilə inline gridi işlətmirik, amma işte fərqi soruşulsa, fərqi budur. Olmalı deyil. Yox, şey eləyir. Məsələn, 2 div vermişdik, normalda heç nəsin alt-altdaydı. Display flex verən kimi yanaşı düşdülər. Amma siz dediniz ki, nədir? Hə, sən şey kimi. Yox, bu flexin içi deyil. Flexin özüdür. Dəmidən yazıram. Okay. Deyək ki, 2 dənə fleximiz var. Və bu flexdə display flexdir. Widthləri 400 pikseldir. Background colorları reddir. Height'ları 200 pikseldir. Bir-birindən də 10 piksel aralı olsun. Gördünüz nə oldu? 400 piksel enə sahib olsa belə, bunlar neynədir? ISO. İndi şeylə qarışdırmayın ha bunu. Bu içindəkini ortalayır, hə. Amma özlərini bu formada divlər kimi aparır. Amma bu olaydı inline flex. Düşəcəkdi yan-yana. Ay sağ ol, hə. Yəni griddə də eyni söhbətdir. Aydınmı? Sual olan var? Okay, deməli kimi işi başa düşməyib. Deməli, flexin içinə bunun heç bir aidiyyatı yoxdur uşaqlar. Yəni burada H1 salam olsun. Bu flexin özəllikləri bunu ortalayacaq. Hə. Ay sağ, ana div özünü normalda div kimi aparırdı da, düzdür? Yəni içini hə hizalayır, amma özü div kimi davranırdı. Inline flex yolunda inline blok kimi olub yanına düşə bilir. Onda belə deyək də, biz məsələn yanaşı salmaq istədiyimiz bir divə məsləhət deyil. Yox. Hə, düz deyirsən, hə. Eləyə bilərsən, amma məsləhət deyil. Ondan sonra valideyninə flex deyil. Yəni çünki niyə? Responsivliyi yoxdur. Yəni qısaca sadəcə sual olsa ki, inline flex ilə flexin fərqi nədir? Inline blok necə idi uşaqlar? 2 dənə div yan-yana, 2 dənə div yaradıb 400 piksel desək də, alt-alta düşər də, düzdür? Çünki tam sətr tutur blok elementdir. Inline blokama olduğu ölçünü tuturdu, yan-yana düşürdü yeri varsa. Eyni söhbət. Flex özünü bir növ blok element kimi aparır, tam tutur.
inline flex və ya inline grid özünü inline blok kimi aparır və yan-yana düşür. Bu. İkisinin funksiyası eyni. Kod olaraq işlətmirsiniz, bəli. Kod olaraq işlətmirsiniz inline flex ilə inline grid'i. Sadəcə intervyuda sual verilsə, fərqi budur. Okeydirmi? Tamam, keçirik, davam edirik. Hə, bunun eynisi ilə grid və inline grid forması da var. Hə, gridin gözəlliklərinə baxaq. Grid uşaqlar nə bilir? Display grid flex ilə demək olar çox oxşar və eyni özəlliklərə sahibdir və bəzi ekstralar da var. Justify content'dir, justify content'dir, align items'dir, align items'dir, center'dir, space between'dir, space around'dir, space even'dir, end'dir, eynisidir flex'də. Grid eləyirəm. Yuxarıdakı hissə eynidir də, düzdür? Baxın, eyni işi görür. Gəlir ortalayır. Grid olmayaydı, belə idi. Griddir, bu formadadır. Gələcəm. Flexdə də eyni cürdür. Griddə flexdən fərqli olaraq biz bu iki kodun yerinə əgər ortalamaq istəyiriksə yaza bilirik place items center. Dəstəkləmir bu zalım bunu, amma bu o demək deyil ki, kod yoxdur, sadəcə VS Code bunu şey eləmir, gətirmir. Bu formada. Bundan başqa qalan özəllikləri gördüyünüz kimi eynidir. Nə bilim, start, end, start, center, start. Okeydirmi? Orada self-end var idi. Buna təsir eləmir. Əgər flex verilən valideynə yox, o uşağa deyə bilirsən ki, hamısı yuxarıdadır, bir dənəsi ortada olsun. Hə. Gedib ona spesifik deyirsən ki, sən self center ol və ya end ol. İkisi də yuxarı, ortada. Align items top deyirsən, hamısı yuxarı, bir dənəsi aşağıda olsun istəyirsən. Hə, ona deyirsən. Əsasən işlətmirik, çünki bəzi kaprizlər də ola bilər, amma yəni o işə bax. Okay. Deməli, gedək baxaq görək gridin başqa nələri var. Deməli uşaqlar, bu grid bizdə normalda gap var idi. Gap nə edirdi? ISO. Griddə row gap və column gap var. Gap hər yerdən verir. Row gap sətirlərin arasında, column gap sütunların arasında. Yəni bu formada. Baxın. Column gap versə belə, row gap versə belə, adi gap də yaza bilər hər iki tərəfdən. Bu formada. Buradan da örnəyinə baxaraq görürük ki, deyib ki, display grid və buradan verir. Bu nədir? Gələcəm. Okeydirmi? Gap'i nədir? Aradan məsafə vermiş olduq. Yaxşı. Gap'i zaten bilirdik deyə buraları keçirəm. Bu hissələr gridin özünə yox, itemlarına verilir. Yəni gridin içində 5 dənə item varsa, yəni flexin içində əsasın div var, sonra div 2 var, div 3 var. Bu div 1-in yeri necə olsun spesifik olaraq, bunu verə bilmə qabiliyyəti var. Nədir? Gələcəyində ona. Hələ ki bunun üzərində çox qalmıram. Özünə bir dənə fokuslanın. Uşaqlar, grid template column'su var. Gəlin indi belə bir şey eləyim. Deyək ki, bizim divimiz olsun, içində də 3 dənə qutu olsun. Yəni bir növ şey yazırıq. Trend yolda məhsulları yazırıq. Kartlar olacaq. Yaxşı. Deməli, gedirik. Deyirik container, içində də kart. Konteynerim olsun. Border 1 piksel solid black. Width olsun, max width olsun 800 piksel. Height olmasın ki, lazım olsa özü avtomatik arta bilsin. Və ortaya gətirmək üçün də
margin out. Və istəyirsiniz bayaqki örnəkdən görünsün deyə 200 piksel minimum height verək ki, lazım olsa böyüyə bilsin. Background color ehtiyac yoxdur. Bu formada işte qutumu yaratdım. Heç nə yoxdur, elə adi qutudur. Mesela gredi falan da yoxdur. Gedirəm içindəki kartı yığmağa başlayıram. Kartın olsun içində yazılar və ya rəngi falan olsun ya da eyni qaydada. Height olsun 200 piksel. İçində heç nə yoxdur, hələ ki bu formadadır. Enini də hələ ki belə verək. %100 piksel. Əslində bu dəqiqə indiki vəziyyətdə önəmi yoxdur. Görəcəksiniz niyə önəmi yoxdur. Olsun, misal üçün şalvar 20 manat. Atıram. Padding 10 piksel. Niyə belə oldu uşaqlar? Niyə belə oldu? Ay sağ. Box sizing border box falan verməmiş. Ona görə özünü ölçüsündən şöyle sıxdı. Okey. Bu formada gəlir. İçində yazdım. Mən bunu flex ilə yazsaydım uşaqlar necə deməliydim? Deyək ki 10 dənə kartım var. Yaşa, köməklə yazım. Display flex deyirəm, yan yana düşür. Flex wrap deyərəm, düzdür. Gələr yan yana düşər. Bunların da neçə düzəlməyini istəyirəmsə, ona uyğun faiz verirəm də. Width misal üçün 25. Okey. Sonra 4 düzəlməni istəyirəm, 25% verirəm. 2 düzəlməni istəyirəm, 50% verirəm. Okey demək? Griddə nə edirik uşaqlar? Griddə gəlib deyirik ki, sən gedirsən, olursan display grid. Grid template columns. Yəni sütunlar olur avtomatik, spesifik piksel də verə bilərik bunlara. Bəli, 3 hissəyə bölünür. Bitsin olsun 100% kartlara deyirəm. Gəlir, ola bilmir. Biz də vermişik yəni. Qoşun. Okey. İndi deyək ki, arada məsafə lazımdır. Gəp deyirik, 10 piksel. Olardı spesifik gəp vermək istəyərdik. Row gəp. Ancaq baxın, yandan. Bəli, lazımdır kolon qəplə də belə verə bilərdik. Yaxşı, bunun ən gözəl cəhəti nədir? Responsiveliyi çiçək eləyir bu. 3 düzməmişəm. İçini yazmışam da, düzdür? Все. Gedirəm indi bunu 2 düzmək üçün bir dənə media query yazıram. Max 900 pikseldə 2 düzməyini istəyirəmsə nə edirəm uşaqlar? Gəlib deyərəm konteynerə. Alta birisi verirəm. Yaşa ki, bir dənə ol. Tək düzmək lazımdır. 100%. Bir dənə altı. Bəli. Deyirəm, responsivelimə baxıram, görək nə göstərim. Bitdi, responsive. Yəni, gridin üstünlüyü multiline-dadır.
Amma biz gələrdik bununla navbar yazardıq. Hə, onda grid bizə zülm olardı. Hə. Böyük sectionlar üçün məncə daha Multiline. Multiline grid, single line flex. Yəni tək sətirli bir şeydir, flex istifadə elə. Və ya məsəl üçün bir dənə kolum olacaq belə, flex. Multiline grid. Böyle şeydir, bu turdan nalvarda flex'ten istifadə edeyim. Orta sectionlarda grid'den istifadə edeyim. Eyni. Yəni əslində yenə sənə baxır. Yəni hətta başqa da bir şey deyim sizə, işlədiyin şirkətə baxır. Atıram, sənin seniorun grid işlədə bilmir. Senior düşündüyünüz kimi bir şey deyil uşaqlar. Yəni sadəcə təcrübəsi olan hər işi bacaran biridir. Yəni və bu o qədər geniş sahədir ki, yəni hər şeyə bilə bilməzsən də. Yəni dolayısıyla adam bu cür işləmək istəyir. Proyektdə 5 nəfər var. 5-dən 4-ü, səndən bir yerdə 5 olduq. 4-ümüz flex-lə işləyirik, çiçək kimi. Sən gəlib grid-lə yazıb bombalıq eləyə bilməzsən. Bizə uymalısan. Okeydim? Yəni bu özümüzdə freelancer'də hə. Yəni amma yəni necə deyim, birlikdə bilməlisən də belə də yazmağı, elə də yazmağı. Çünki atıram da adamlar bununla rahatdır. Zaten bir yerdən sonra görəcəksiniz ki, bir şey eləməyin 100 cür yolu var. Bir şey eləmək üçün onlarla kitabxana var yəni. Hamısı eyni işi görür. Birindən biraz performansı çoxdur, o biri rahatdır və s. və ilaxır. Və işte adaptasiyaya görə işləməli oluruq. Okey uşaqlar, sual varmı gridlə? Burada misal üçün bunlara verməzdik belə, verərdik belə bir şey. 200 pikselli olardı. Burada yenə Justify Content Center and space between. Okeymi? Yəni belə istədiyimiz kimi idarə edə bilirdik. Yaxşı, bəs bizim ölçümüz sabit olsa, yəni işte 9-un 9 olacaq. Misal üçün burada onun üçün çox gözəl bir örnek var. Bəs burada verib rows üçün. Kolum yox, row. Row nədir? Uşaqlar sətir. Artıq bunlara əsasən işləyir. Ki mənim 2 dənə sətrim var. Nə oldu bu 2 sətrə? Bunlar heç, bunları zaten bilirsiniz. Space between falan filan da buraları keçirəm. Qalmağa ehtiyac var mı? Flex-dən eyni şeylər. Hə. Və bəzi yerlər var ki, göstərməyəsən onu. Hə. Bax belə bir şey istəyir. Bunu mən flex-lə necə yazarım uşaqlar? Gələrəm bir dənə. Okay, bax bu var ha, bu 1 3 4. 4-ü bir dənə divə, Ay, 2 divə, display flex, sonra onu 2 yerə bölməliyik, yenə 2-dən 2. Ay say, eynən. Yoldaşınız dediyi kimi, yəni nə ki cütləşir, bir dənə qutuya. Yuxarı hissə bir dənə qutu flex, bura və bura. Bura bir dənə qutu flex, yuxarı və aşağı ikisi bir yerdə. Aşağının özü bir dənə div. Onu da flexə. Okeydimi? Amma griddə ehtiyac yoxdur. Griddə deyir ki, yəni bunun yerini dənə mən sənin üçün qururam. Griddə baxın, grid kolum deyib, amma bu artıq diqqət eləsək görərik ki, bu spesifik elementə verilir. Daha gedib valideynə verilmir. Necə ki, flex growth kimə verilirdi? Flex olanın uşağına. Özünə yox. Bu da eynidir. Bayaqdan gördüklərimiz valideynə verilən idi, bunlar amma uşağa verilənlər. Yəni, bu nə demək uşaqlar? Birinci yerdən başla, 5-ciyə qədər gəl. Buradan sayırıq, bax, bir bura sayılır uşaqlar. Bu künc var ha, bir buradır. 1, 2, 3, 4, 5. Gəlir, bura kimi düşür. Eləyərdim bunu 6. Bəli, və aşağı atacaqdı digərini yerləşsin deyə. Bunun özündən çox verməyin, daşar. Var olmayan bir şey verməyin, yenə daşar, dağılar. Okey, deyə bilərsiniz ki, bu biraz çətin axı da, yəni misal üçün belə bir şey eləmək üçün mən nə etməliyəm? Deməliyəm ki, 3-3 əvvəl bölməliyəm, çünki burada 3 bölünür də, düzdür? Olmalıdır 1, 2, 3. Table'ları necə qururduq? Eyni məntiq. Hətta table-dan eyni düşünə bilərsiniz. Clospan, rowspan var idi ha. Eyni məntiqdir. Burada misal üçün 1, 2, 3 ən çox buradadır. 1, 2, 3 ən çox buradadır. 3-ün 3-ə
Yəni grid template auto və grid template row auto olmalıdır. Birinci elementə deməliyik, sənin yerin 1-dən gedir A 1 2 3 düz 3-ə kimi. O biri də 3 4. A sağ 3 4 və yeri. Yəni artıq necədirsə ora bu formada. Digərlərində indi bunu sizə asan yolunu göstərəcəm. Məsələn buna baxın. Bunu flex eləməyin yolu yox idi. Bunu flex eləyə bilməzsiniz. Deyə bilərsiniz ki, buranı 1 götürərəm, buranı 1 götürərəm və s. Amma yenə olmayacaq. Çünki mən bunları dinamik dəyişməyini istəyirəm. Və ya istəyirəm ki, bunun üzərinə gələndə animasiya kimi gəlib burada açsın. Olsa belə responsibility display eləmək çox idarəsi çətin. Yəni və s. Dolayısıyla, yəni məsələn bu tip bir şeydə grid əvəz olunmazdı. Ha belə, yəni yenə flexi danmaq olmaz çünki flex yəni flex hər şey flexlə yazır. Yəni gridi yəni çox da işlətmirik. İşlədirik. Sadəcə yəni səhifənin %60-ı flex olacaqsa, qalan %40 grid olar. Belə. Çünki multiline çox olmur da. Əgər Bento CSS-lə yazılmırsa. Bu formada, gridin asanlaşdırmaq üçün, yəni bu rəqəmlə özümüzü öldürməyək deyə bu cür formaya salırlar. Gedir deyir, grid areanı əvvəl təşkil edirik ki, yəni necə olacaq sütunumuz uşaqlar? Yuxarıdan aşağı neçə dənədir? 1, 2, 3, yəni 1, 2, 3. 3-ün 3-ədir. 3-ün 3-ə 1. Yox. Baxın, 3-ün 3-ə formada. Neynə, 3-ün 3-ə verməyib buna. 2 dənəli verir. Baxın. Nəsə, elə bilin ki, gəldi. Yəni, yuxarıda grid arealar yazılıb, aşağıda da grid itemlar yazılıb. Hansı ki, artıq bu onun spesifik sözlə yerini göstərir və ona uyğun gətirib biz dizaynımızı eləyirik. Bu qədər uzun çəkəcəyimi düşünməmişdim. Sizdə internet var mı? Bir dənə baxın. Baxın, burada olmasını istədiyimiz formanı yazmışıq. Bizə neçə lazımdır? 1, 2, 3, düzdür? Yuxarıdan aşağı 1, 2, 3. Ən çox budur, yəni bu 2 götürülür. Dolayısıyla 3-ün bu misal üçün hələ çox yazıb, 6 eləyib. Amma yəni 3 dənə də işini görə bilərdi bu. Yəni mən gəlib belləsəm, yenə eyni şeyi alaram. Düzdür, nisbət dəyişdi, çünki artıq birə-bir eyni deyil. Bu söz olaraqdır. Diqqət edin, indi yuxarı baxın. Bunu niyə örnəyini belə yazıblar bilmirəm. Bunu bir damda aşağı atsalar, çox qəşəng uşaqlar başa düşər. Strukturunu yazıb burada. Ardından da deyir ki, bəs uşaqlarım da belə olsun. Hansı uşaqların ki, header özəlliyi var, artıq bu bilir ki, bu yuxarıdan bu formada olacaq. Bu aşağıdan belə olacaq. 2 dənə belə. Bildiniz? Bu formada yazılacaq. Deyə bilərsiniz ki, nəyimə lazım? İndi bunun responsibility gözəlliyinə baxın. Bura nə malı sual yoxdur ki. Anatomini öyrəşəcəksiniz. Bu formadadır da, düzdür? İndi mən sizə bunun responsibiliyini göstərim. Bu vertikusda yoxdur. Buraya qədər olanda sual yoxdur ki. Adını verdik, strukturunu yazdıq. İndi istəyirik ki, telefon versiyasında bu sıxılanda menu gəlsin ortaya düşsün və main right da onun altında qalsın. Lap tablet versiyasında belə, telefon versiyasında da hamısı bir-bir olsun, alt-alta düşsün. Onda şeydir, 3 dənə header, 3 dənə menu. Yox, ehtiyac yoxdur, əziyyət eləməyin. Baxın, media query yazım. Gəlirik. Buradan bunu bu formada yazırıq. Eləyəcəyimiz tək şey grid konteynerin içini dəyişməkdir. Başqa heç nə deməyəcək.
Gəlirik buradan format dokumenta çıxardırıq. Eyni kodları silirik ki, lazım deyil. Hə. Və nə lazımdır bizə? Onu yazırıq. Menyu yuxarı qalxmalıdır. Okey, deməli menyu gəlir bura. Bir dənə də sütun olur. Menyular gəlir bura. Artıq 2-2 sətirdir deyə bu belə olar. Buradan da menyu yığışar. Gəlirik. Okey, görür işləmir. Gedək görək niyə işləmir. Okey. Buradan CSS-imi görmürəm. Deməli CSS-im buna təsir eləmir. Olsun, strukturu dəyişirəm da sadəcə. Right. Okey, onda əvvəlki halına qaytarım. Bu hissələri şey eləyim. Okey, çünki onda bu halı mənim işimə yarayacaq. Çünki buradakı rahat idarə edə biləcəm. Hə, bunun üçün də əksər vaxtı bunu 12-lik hissəyə bölürlər. 12 çünki rahat bir çox formaya gələ bilir. Bu səbəbdən 12-dən istifadə edək ki, 2-6-6, 3-4-4 formada idarə etmək olsun. Okey, amma yenə də mən bunu bu formada yaza bilməli idim. Və daha da vacibi, mən buradakı CSS-imi görmədim. Deməli, mən gəlib kodum heç buna təsir eləmir bu dəqiqə. Yəni, mən gəlib buna background color red desəm, bundan asılı olmayaraq, bu gəlib burada görünməli idi. Əgər görmürəmsə, deməli, mənim kodum buna təsir eləmir. Okey, media screen. Sanmıram, çünki bayaqki kod bundan işləyirdi. Biz grid konteynerə hər hansı bir şey vermişdik, yəni HTML-də klass olaraq vermişdik. Okey. Fikirləşin görək bu nədən olar. Aydındır uşaqlar. Kim deyə bilər? İlk gün demişdim. Sabah 2 ayım. Ay sağ ol. Mən ki onu şeydən kopyaladım. Bunu yazmadığım müddətcə nə işləmir? Ekran görüşünü. Responsivelik sayılır. Dolayısıyla buranı düzəldirik. Okey. Hə, baxın. Necə işləyir. Okey. Gedək bunu əvvəlki halına qaytaraq, çünki məncə elə işləməli idi. Amma əslində belə daha səliqəlidir. Gəlirik. Buradan bunu götürürük. Narahat olmayayım, o sizə daha da asan variantını göstərəcəm. Orada deyəcəksiniz ki, daha nə oldu. Okey. Grid template-dən headerlarını gedib istədiyimiz formada yazırıq. Biz ki, menyunun bura gəlməni istəyirik. Menyu buradan çıxır. Menyu olur bunun bütün sətri. Aşağıda isə bu gedir və main, right olur. Burada 6 dənədirsə, buradan da bir dənə main, bir dənə də right olmalıdır. Ki, sıra düz olsun. Aşağıdan da menyu gedir, bir dənə footer qalır. Baxın. Tabletdə bunu aldım. Heç nə eləmədən, prosta elə düz gözümə yarı baxıram. Buradan da gəlirəm. 600 pikseldən də deyəcəm ki, vəbşi hamısı tək-tək olsun bundan sonra da. Və artıq aşağı düşəndə gəlir hamısı. Responsivliyin elədir də mən üçün. 10 video menü, onlar üçün spesifik deyil. Bəli.
Yəni buradakı adı ki, hə, burada verir və bu formada. Buradakı söz artıq onu algılayır, öz uşağını, sayıldığını yəni. Ona əsasən hizalayır. Bunu belə yox, rəqəmdən də vermək olardı. Hə. Ha, belə deyirəm. Hə. İstədiyiniz hər şey verə bilərik. Bəli. Sadəcə rəqəm yerinə bu daha belə deyək, insana yatqındır da. Belə gözümüzlə rahat idarə edə bilirik. Sual var uşaqlar? Okay, narahat olmayın. Bunu biraz məşq elədikcə daha da eləyəcəksiniz. Və belə bir şeyimiz var. Grid generator. Grid generatorla vasitəsilə uşaqlar əlimizi də vurmuruq. Ürəyimiz istəyən kimi qoyuruq. Buradan olsun. Buradan da nə qədər gəp olsun, olmasın, kolum sayı necə olsun və s. Bunu idarə edirik. Deyirik ki, please may I code. Kodu verirsinizsə buradan uşaqlar, götürüb kopyalayırsınız, hazırdır. Responsivliyi də lazım olanda responsivliyin təzyiqinə uyğun yığırıq gedir. Amma diqqət edilirsə burada rəqəmdəndir deyə. Bu, yəni bəzən bizə lazım olmaya bilər. Ona görə bunun belə adlı forması da var. Misal üçün header. Save elədim, bura oldu header. Mənə daha çox sütun lazımdır. Sorry. Row lazımdır. Olsun buranı bölək. Buradan bura header. Buradan bura nə bilim section 1. Buradan bura section 2. Buradan bura footer. Yəni istədiyimiz kimi də ayarlayırıq. Ona uyğun kodunu. Bəli, buradan kodu götürürük artıq. O bizə kodunu da verir. Okeydirmi? Sual varmı? Bütün yazdığınız kartları burada asanlıqla düzəltmək olar mı? Bəyək, acaba burada yazdım ha. Bu. Cavab bu. Yəni çox rahat, yəni birini yazırdın, hazırdır. Sonra bir dənə grid template auto, nə bilim, və yaxud nədirsə artıq. Sonra altını 2 eləyirsən, düşür. Bitdi, getdi, eyni. Okay, yəni single line-da bu, multi line-da digəri.